Bakıda Azərbaycan Dövlət Turizm Agentliyinin və İqtisadi Əməkdaşlıq Təşkilatının birgə təşkilatçılığı ilə İqtisadi Əməkdaşlıq Təşkilatını üzv dövlətlərin birinci tur operatorlar forumu keçirilir. Ərzurum və Şuşa şəhərlərinin İqtisadi Əməkdaşlıq Təşkilatının turizm paytaxtları seçilməsi turizm sahəsində regional əməkdaşlığın inkişafına töhfə verəcək. Bu il Özbəkistanın şəhri Səbz şəhəri də bu adı daşıyır. Lakin 2025-ci il və 2026-cı illərdə müvafiq olaraq Türkiyədən Ərzurum və Azərbaycandan Şuşa şəhərləri İslam Əməkdaşlıq Təşkilatı regionunun rəsmi turizm paytaxtı statusunu alacaqlar. 2026-cı il turizm sahəsində regional əməkdaşlığın inkişafına daha da töhfə verəcək. Forumda viza almaq prosesinin sadələşdirilməsi, yay mövsümündə qarşılıqlı olaraq təyyarə reislərinin sayının artırılması kimi məsələlər müzakirə olunur. Bütün hallarda əsas məqsədimiz turistlərin sayında artıma nail olmaqdır. Bu da ondan irəli gəlir ki, biz müxtəlif layihələr həyata keçirtməliyik. Xüsusilə də Azərbaycanda turizmlə bağlı ən böyük çətinliklərdən biri mövsümlüyün aradan qaldırılması istiqamətində ciddi işlər həyata keçirilir və yeni turizm məhsullarının yaradılması. Bunlara daha çox tibbi turizm imkanlarının genişləndirilməsi ki, tibbi turizm üzərində Azərbaycanın kifayət qədər böyük potensialı olduğunu düşünürük və bu istiqamətdə işlər sürətlə davam etdirilir. Eyni zamanda Azərbaycanda tədbir turizminin inkişaf etdirilməsi istiqamətində ciddi layihələr həyata keçirilir.